Salam değerli izleyicilerim, kanalıma hoş gelmişsiniz. Dünyada məşhur ulduz futbolcu Cristiano Ronaldo növbəti canlı yayımı ile gündeme gelip. Ola yazır ki, Portugaliyalı ulduz saunaya sonra da duşa girdiği anları Instagram platformasında izleyicilerine təqdim edib. Həmin canlı yayım ümumilikdə 1 milyona yaxın abunəçi tərəfindən izlənilib. Qeyd edək ki, Ronaldo'nun Instagram'da 408 milyon izleyicisi var. Ronaldo'nun sözü gedən görüntülərini sizler için təqdim edirəm. Buyurun, izləyin.